manat, 5 manat, 1 manat. Məktəbdə usta olsunur, gəlir bizdən alır pulunu. Nə bilim, nə əyriliklər olur bizim pullarımızdan düzəldir. Mən kasıl ailəyəm. Valla bizi işləyən yox. Mən hardan alma pul gətirəm bura. Sumqayıt şəhərində yerləşən məktəblərin birində valideynlərdən pul yığılır. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Nə vermişsən? 200 manat vermişəm uşaqlarımı istədiyim müəllimi salmaq üçün. Nə də? 200 manat. Hansı müəllim? Valideynlər şəhərin Hacı Zeynal Abdin Tağıyev qəsəbəsində yerləşən 6 nömrəli məktəbin direktoru İradə Məmmədovanın davamlı olaraq pul yığdığını bildirib. Direktor davamlı 1-5 manat pul yığır. Məktəbdə stol sınır, başqa nəsə olursa pulunu bizdən alırlar. Direktor deyir ki, pulu dövlət istəyir. Bu 2 manatı verərlər, 1 manatdan gətirsin, görək nə yığırıq, aparaq məktəbin borcunu verək. Fridun müəllimdən ayırdı, deyəcək ki, bunlar 17-18 manat borcu verə bilmirlər. Mi? Aparaq onu verək, bir də stolun pulunu da yığmışam, 2 valideyni qoyacaq, səhər onu da verəcəm. Valideynlərdən biri də iddia edib ki, məktəbdə övladının sinfini dəyişmək üçün 200 manat pul ödəyib. Sumqayıt şəhər təhsil şöbəsindən isə yayılan görüntülərlə bağlı araşdırma aparıldığı qeyd olunub. Qeyd edək ki, son zamanlar məktəblərdə pul yığımı və neqativ hallarla bağlı paylaşımlar edilir.